O tur gəlir bu keçir avqama. Nə qəri bu? Cəmaatı qırğına verəcək. Tur çıxartdı yoldan qırağa. Bir təsirənə bax. Görü qabağı doludur. Elə özünü atır. Baba, yük maşını var, baba atır özünü. Bəli dostlar, həmin o kadrda təhlükəli sürüşlər eləyən bax Vita çıxdı getdi. O bir əldədir, yəni biz sürət həddini aşmırıq ona çatmaq üçün. Sadəcə olaraq bu Vita bir nümunədir, yəni tək bu deyil. Böyük əksəriyyəti əfsuslar olsun ki, rayonda rahatsız sərnişin daşıyanlar. Bu ağır qəzalar olur, görürsünüz də yuxulu olurlar, yük maşınlarına gedib dəyirlər və s. Bak görürsünüz, bak yük maşınlarının arxasındadır. Bak sprinterlərdir, Vitolardan hansı ki bu sərnişin daşıma həyata geçirirlər. Tez-tez, daha çox reys etmək üçün, daha tez mənzil başına çatmaq üçün bak sürət həddini aşırlar, özünüz gördünüz. Təhlükəli yerlərdə, ötmənin qadağan olduğu yerlərdə ötmə əməliyyatı həyata geçirirlər. Təəssüflər olsun ki, onlara hər hansı bir nəzarət mexanizması mövcud deyil.